Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azər Paşayevin sədirliyi ilə İmişli Rayon İcra Hakimiyyətinin sabit başçısı William Hacıyevin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Məhkəmədə şahidlər ifadə veriblər. Şahid qismində ifadə verən Qəhrəman Qəhrəmanov deyib ki, Neftçala rayonunda bələdiyyə sədri işləyib. Bu vəzifəyə keçmək üçünsə o William Hacıyevə 10.000 manat rüşvət verib. O deyib ki, 2014-2019-cu illərdə bələdiyyə sədri çalışıb. Şahid daha sonra deyib ki, Əfqanistanda döyüşdüyünə görə Moskvadan ona medal göndərilib. Lakin William Hacıyev ümumi iclasda medalı ona təqdim etmək üçün 1000 manat pul istəyib. Lakin sonra aralarında razılaşaraq, Qəhrəmanov William Hacıyevə 500 manat verib və medalı ona təqdim ediblər. Keçmiş icra başçısı isə Qəhrəman Qəhrəmanovun verdiyi ifadəyə etiraz edib, o deyib ki, bələdiyyə sədrinin qanunsuz əməllərinə görə Ədliyyə Nazirliyinə şikayət edib və o 15 sutka həbs cəzasına məhkum edilib. Eyni zamanda 2000 manat da cərmələnib. Daha sonra prosesdə Neftçala rayon icra hakimiyyətinin şöbə müdürü Mirzə Quliyev dindirilib, o deyib ki, vəzifəsi kənd icra nümayəndələrinin fəaliyyətinə nəzarət etmək olub. Şahid ifadəsində bildirib ki, kənd icra nümayəndəsi təyin olunmaq 5000 manat, icra nümayəndəsinin müavini təyin olunmaq isə 2000 manat idi. Daha sonra şahid William Hacıyevin yaxşı insan olduğunu ancaq rüşvətlə bağlı bəzi əməllərinin olduğunu bildirib. Növbəti məhkəmə prosesi isə fevralın 21-inə təyin edilib. İşğaldan azad olunmuş torpaqlarımızda məktəb tikintisinə başlanılır. Bu barədə Təhsil Nazirliyində məlumat verilib. Nazirlikdən verilən məlumata görə artıq Şuşa, Ağdam, Cəbrayılda məktəb tikintisinə başlanılıb. Şuşa şəhəri 1 nömrəli 960 şagird yerlik və Ağdam şəhəri 1 nömrəli 960 şagird yerlik tam orta məktəblərində tikinti işləri başlanılıb. Cəbrayılı şəhərində inşa ediləcək Mehdi Mehdizadə adına orta məktəbin layihə smeta sənədləri isə hazır. Bugün Tərtər rayonunda 42 sayılı yolu sismar idarəsinin əməkdaşları mina partlaması nəticəsində xəsarət alıblar. Məlumat Azərbaycan Respublikasının mina təmizləmə agentliyi yayıb. Agentlikdən verilən məlumata görə partlayış mina təmizləmə əməliyyatlarının icra edilmədiyi ərazidə baş verib. Hadisə nəticəsində 1963-cü il təvəllüdlü Alışan Səfərov Şərif oğlu və 1965-ci il təvəllüdlü Faiq Səfərov İsmail oğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Onlar xəstəxanaya çatdırılıblar. Prezident İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2022-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Sərəncamla 2004-cü ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş, eyni zamanda 1987-2003-cü illərdə doğulmuş, yaşı 35-ə dək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2022-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Bugün Prezident eyni zamanda bir sıra rayonlara yeni icra başçıları təyin etməklə bağlı sərəncam imzalayıb. Sərəncam əsasən Elgin Şirinoğlu Həbibullayev Bakı şəhər Nərimanov rayon icra hakimiyyətinin başçısı təyin edilib. Xatırladaq ki, bu vəzifəyə qədər o Bakı şəhər icra hakimiyyət aparatının rəhbəri vəzifəsində çalışıb. Digər sərəncamla Elxan Oqtayoğlu İbrahimov Kürdəmir rayon icra hakimiyyətinin başçısı, Coşqun Adiloğlu Cəbrayılov isə Bakı şəhərin Nizami rayon icra hakimiyyətinin başçısı təyin edilib.
Azərbaycan vətəndaşları bundan sonra daha bir ölkəyə vizasız səfər edəcəklər. Belə ki, Azərbaycanla Serbiya arasında viza rejimi ləğv edilib. Prezident İlham Əliyev Azərbaycan Respublikası hökuməti ilə Serbiya Respublikası hökuməti arasında ümumi vətəndaş pasportlarına malik şəxslər üçün viza tələbinin qarşılıqlı aradan qaldırılması haqqında sazişin təsdiq edilməsi barədə qanunu imzalayıb. Sənədlə Azərbaycan Respublikası hökuməti ilə Serbiya Respublikası hökuməti arasında ümumi vətəndaş pasportlarına malik şəxslər üçün viza tələbinin qarşılıqlı aradan qaldırılması haqqında 2021-ci il oktyabrın 11-də Belqrad şəhərində imzalanmış saziş təsdiq edilib. Ermənistanda prezident seçkilərinin tarixi bəlli olub. Ermənistanın Jugovurt qəzetinin verdiyi məlumata görə seçkilər martın 3-də başlayacaq. Martın 1-də isə Milli Məclis növbəti sessiyasına başlayacaq. 2 gün sonra isə parlamentdə prezidentin seçilməsi üçün səs vermək keçiriləcək. Xatırladaq ki, Ermənistan prezidenti parlamentdə seçilir. Müxalifət prezidentliyə namizəd irəli sürməsə də, Hakim Partiya Yüksək Texnologiyalar Sənayesi Naziri Rəvanın keçmiş meri Vaqan Xaçaturyanın namizədliyini irəli sürüb. Bu arada onda xatırladaq ki, Ermənistanın səbiq prezidenti Armen Sarkisyan yanvarın 23-də istifa vermişdi. Və sonda fevralın 19-na gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buzlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq, cənub-qərb küləyi gündüz mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-6, gündüz 9-12, Bakıda gecə 3-5, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm. Civəsini təşkil edəcək nisbi rütubət isə 70-80% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, gecə və səhər saatlarında duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 0-5, gündüz 14-19 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə Şuşaqda, gündüz 3-8 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.